Xalqa nə qədər can desəydi onlar bizə azar deyəcək. Biz özümüz də Qarabağ məsələsində onlar dediyi kimi deyilik. Bunu deputat Tahir Kərimli parlamentdə çıxışında deyib. Bu xatırladı ki, Şuşa işğal olunanda az qala hamı intihar həddinə çatmışdı. Stat. Ancaq Paşinyan kimi biri siyasi əxlaqsızlıq göstərib Şuşada nə cür hərəkət edir? Nə qədər buna dözməliyik? Kim bizə torpağımızı almağa qoymur? Açıqlansın bilək, Fransa mı, Rusiya mı, Mason mu qoymur? Navaxta kimi bizi təhqir edəcəklər. Ömür boyu atasına xain çıxan erməni bizə yanıq verir. Nə qədər səbir etməliyik? Allah bu səbri bizə verməsin. Hər sahədə bizi gözdən salmaq istəyirlər. Biz də müxalifət olmuşuq. Müxalifətçiliyi də kişi kimi edərlər. Özgəsinin atına minməklə etməzlər. Bizi az təhqir edin. Biz də sizin kimi vətəni, torpağı sevirik, deyə deputat bildirib.